Salam olsun qəlbi vətən eşqi, bayraq sevdası ilə döyünən hər kəsə. Əziz tamaşaçılar, siz xəbərin doğru ünvanında, Aran Ağcabədi TV-nin efirində xəbərlər buraxılışını izləyirsiniz. Xəbər bələdçiniz mənəm Pərvin Şakir qızı. Əvvəlcə xəbərlərin qısa başlıqları ilə tanış olaq. İcra başçısının səyyar qəbulları davam edir. Ağcabədə şəhid ailələrinin üzvləri və qazilər üçün tibbi aksiya keçirilib. Şənlik kəndində müstəqillik gününə həsr olunmuş tədbir təşkil olunub. İndi isə təfərrüatı ilə. Ağcabədə rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynovun mütəmadi olaraq keçirdiyi səyyar görüşlər bir çox problemlərin vaxtında öyrənilməsi və həll olunması baxımından böyük önəm daşıyır və sakinlər tərəfindən böyük minnətdarlıqla qarşılanır. Növbəti qəbul mayın 25-də Şahsevən kəndində keçirilib. Daha ətraflı video materialımızda. Rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, Yeni Azərbaycan Partiyası, Ağcabədi rayon təşkilatının sədri, rayon icra hakimiyyəti başçısı aparatının şöbə müdürləri və məsul işçiləri, o cümlədən kənd ərazisində fəaliyyət göstərən idarə, təşkilat, müəssisə rəhbərlərinin iştirak etdiyi görüşdə çıxış edən icra başçısı Rafil Hüseynov, koronavirus pandemiyası və 44 günlük müharibənin müəyyən dövrdə yaratdığı çətinliklərdən söz açıb və qeyd edib ki, Ağcabədlilər həmin ağır günlərdə birlik göstərmək, çətin sınaqlardan keçməyi bacarıblar. Müharibə dövründə düşmənlə üz-üzə qalan Şahsevən kənd sakinlərinin də böyük cəsarət və əzimkarlıq nümayiş etdirməsindən, o cümlədən torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə kəndin vətənpərvər oğullarının göstərdiyi fəallıqdan söz açan rayon rəhbəri bütün bunları yüksək dəyərləndirib. O açılıq federasiyası ilə bağlı, ondan oyunlarla bağlı bu kəndin adı Respublikada tanınır, çox yaxşı aldı. Həm də onların cəmatı zəhmət keçdi. Əkindən mənim qədər də Allah verib torpaqları verib, bir qədər ofislərinə baxanda genişdi və nəticədə öz işlərini görürlər, həm ailəni saxlayırlar, həm təsərrüfatı idarə edirlər. Bu çox yaxşı aldı. Ölkəmizdə həyata keçirilən işlərdən danışan Natiq vurğulayıb ki, indi qarşıda duran ən vacib məsələlərdən biri Qarabağın yenidən qurulması, məcburi köçkünlərin tezliklə öz doğma yurtlarına qaytarılmasıdır. İcra başçısı həmin ərazilərdə tikilən tunellərin və hava limanlarının əhəmiyyətindən bütün bunların Qarabağın gələcək inkişafına böyük töhfələr verəcəyindən də söz açıb. Çıxışı zamanı Şahsevən kəndində görülən işlərə, həmçinin müəyyən problemlərə diqqət çəkən Rafil Hüseynov sakinlərin də fikir və təkliflərini dinləyib. Kənd sakinləri Savalan Hacıyev, Lalə Fətəliyeva, Teymur Əliyev, Zəminə Hüseynova, Rafiq Əliyev və başqaları yeni məktəb binasının tikilməsi, köhnə artizan quyusunun bərpası, bəzi işıq dirəklərinin yenilənməsi ilə bağlı təkliflərini səsləndirib. İçməli su və digər məsələlərlə bağlı çətinliklərini diqqətə çatdırıblar. Çıxış edənlər yalnız problemləri dilə gətirməyib. Həmçinin ölkəmizdə həyata keçirilən uğurlu siyasətdən də söz açıb. Görülən işlərə görə ölkə başçısına öz minnətdarlıqlarını ifadə ediblər. Qaldırılan məsələlər müzakirə olunub, aidiyyatı məsul şəxslərə müvafiq tapşırıq və tövsiyələr verilib. Məhsətin Musa, Pərvin Şakir qızı, Aran Ağcabədi. Azərbaycan Tibbi Universiteti Onkoloji Klinikasının təşəbbüsü ilə paytaxtdakı bəzi klinikalarda fəaliyyət göstərən könüllü həkimlər növbəti tibbi humanitar yardım üçün Ağcabədi rayonuna gəliblər. Ağcabədi rayonunda müxtəlif ixtisaslar üzrə 35 könüllü həkimdən ibarət komanda 500 nəfərədək şəhid ailəsi üzvü və qaziyə ödənişsiz xidmət göstəriblər. Sözü gedən aksiya zamanı müayinə üçün portativ UZI və EXO aparatları, həmçinin müalicəyə ehtiyacı olanları təmin etmək üçün təxmini müxtəlif adda və yüzlərlə insanı təmin edə biləcək miqdarda dərman preparatları da həkimlərin şəxsi büdcəsi hesabına tədarük edilib. Həmin komandanın rəhbəri Azərbaycan
Tibb Universitetinin Onkoloji Klinikası Mamolog Cərrahı Kəmalə xanımın verdiyi məlumata əsasən, onlar Ağcabədi rayonundan əvvəl ölkənin bir sıra rayon və şəhərlərində də bu səpkidə silsilə aksiya keçiriblər. Qeyd edək ki, keçirilmiş bütün aksiyalar screening xarakteri daşıyır, yəni müayinə zamanı vətəndaşlar ayrı seçkilik edilmədən bütün ixtisas həkimləri tərəfindən müayinə edilib. Konservativ müalicəyə ehtiyacı olanlara yerindəcə dərman preparatları verilib. Paralel olaraq, müayinə edilmiş və müalicə təyin olunmuş vətəndaşlarla mütəmadi əlaqə saxlanılır. Orxan Kərimov, Pərvin Şakirqızı, Aran Ağcabədi. 28 may müstəqillik günü münasibətilə Şənlik kənd tam orta məktəbində tədbir keçirilib. Elə sıradakı sujetimiz də bu haqdadır. Tədbirdə Azərbaycan Təhsil İşçiləri, Azad Həmkarlar İttifaqı, Ağcabədi Rayon Komitəsinin sədri Arzu Niftaliyeva, Qarabağ Müharibəsi veteranı, Azərbaycanın milli qəhrəmanı İbad Hüseynov, Aran qəzetinin redaktoru Məhsəti Musa, təhsil işçiləri, müharibə iştirakçıları, məktəbin müəllim və şagirdləri iştirak ediblər. Açıq havada təşkil olunan tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirməsi ilə başlayıb. Sonra torpaqlarımızın azadlığı uğrunda canından keçən qəhrəmanlarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirin aparıcısı Əsli Rəhimova müstəqillik günü ilə bağlı ətraflı məlumat verib. O, həmçinin məktəbin direktoru 1-ci Qarabağ müharibəsi veteranı Tahir Məmmədovun döyüş yoluna nəzər salıb və qeyd edib ki, bugünkü tədbir həm də qəhrəman müəllimin doğum gününə təsadüf edir. Bu münasibətlə onun döyüş yoldaşları, yaxın dostları da tədbirə dəvət olunublar. Bundan sonra milli qəhrəman İbad Hüseynov, Ağcabədi rayon təhsil şöbəsinin metodisti Tofiq Zeynalov, şəhər 9 saylı tam orta məktəbin direktoru Rizvan Qasımov, 1-ci Qarabağ müharibəsi veteranları Zakir Məmmədov, Kamran Qurbanov, Aran qəzetinin redaktoru Məhsəti Musa və digərləri çıxış edərək Azərbaycan Xalq Cümhuriyyəti dövründə görülən işlərdən ətraflı söz açıb. Bugünkü ölkəmizdə aparılan uğurlu siyasətdən, 44 günlük müharibədə qazandığımız zəfərdən danışıblar. İstər 1-ci, istərsə də 2-ci Qarabağ müharibəsində vətən övladlarının göstərdiyi qəhrəmanlıqları xüsusi vurğulayan qonaqlar onlara hər zaman böyük ehtiramla yanaşdıqlarını diqqətə çatdırıb və müharibə veteranı Tahir Məmmədovu doğum günü münasibəti ilə təbrik ediblər. Daha sonra Azərbaycan Təhsil İşçiləri, Azad Həmkarlar İttifaqı, Ağcabədi rayon komitəsinin sədri Arzu Niftaliyeva çıxış edərək gənc nəslin təlim tərbiyəsindəki nailiyyətlərinə və ictimai-siyasi fəaliyyətinə görə bir qrup şəxsin komitə tərəfindən təltif olunduğunu bildirib. Fəxri fərman və hədiyyələr qonaqlar tərəfindən sahiblərinə təqdim edilib. Tədbirdə şagirdlərin vətənpərvərlik ruhunda söylədiyi şeirlər alqışlarla qarşılanıb. Dəyərli tamaşaçılar, bununla da bugün olan xəbər buraxılışımızın sonuna gəldik. Sağ olun, Allah əmanət olun.